Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Əgər kimsə Ukraynadakı vəziyyətə kənardan müdaxilə etmək istəsə və strateji xarakterli təhlükə yaratsa, o zaman ildırım zərbəsi ilə cavab veriləcək. Konkret az xarici mediaya istinadən xəbər verir ki, bu fikirləri Rusiya Prezidenti Vladimir Putin səsləndirib. Onun sözlərinə görə bununla bağlı artıq bütün qərarlar qəbul edilib. Əgər kimsə Ukraynadakı vəziyyətə kənardan müdaxilə etmək istəsə və Rusiya üçün qəbul edilməz strateji təhlükə yaratsa, cavabımız ildırım sürətli olacaq deyə Putin bildirib. Rusiyanın Ukraynada apardığı müharibə nəticəsində uzun müddət blokadada qalması və artilleri hücumları nəticəsində kütləvi insan qırğınının baş verməsi ilə dünya gündəmini zəbt edən Donetsk vilayətinin Mariupol şəhəri ilə bağlı yeni açıqlama yayılıb. Donetsk vilayəti hərbi administrasiyasının rəhbəri Pavel Krilenko Baku TV-nin Şərq Avropa bürosunun açıqlamasında Rusiya Müdafiə Naziri Sergey Şoyğunun Mariupolu ələ keçirmələri ilə bağlı dediklərini təkzib edərək bildirib ki, şəhər düşmənə təslim edilməyib. Mariupol şəhəri bu il martın 1-dən tam blokadadadır. Buna baxmayaraq şəhər Ukrayna silahlı qüvvələrinin nəzarətindədir. Mariupol Ukraynadır. Vətən müharibəsi ilə regiondakı siyasi düzəni reallığı 180 dərəcə öz xeyrinə dəyişən Azərbaycan bununla eyni zamanda 30 ilə yaxında ona qarşı olunan haqsızlıqlara cavab verməli yanaşı, özünə qarşı böyük diqqət, hörmət tələb etməyi də bacardı. Qarabağ münaqişəsinin həlli məsələsində 2020-ci ilin sentyabrına kimi daşı daş üstə qoymayan problemin sülh yolu ilə həlli istiqamətində ciddi bir addım atmayan dövlətlər, beynəlxalq təşkilatlar bugün Bakının hava məkanını su yoluna döndəriblər. Əgər 44 günü müharibəyə kimi Azərbaycanı get-gələ salırdılarsa, bugün artıq Azərbaycan həmin təşkilat üzvlərinə, dövlətlərə söz sahibi kimi istəyini diktə etdirməyə başlayıb. Turizm diplomatiyası funksiyasını yerinə yetirmək ilə missiyasını bununla bitmiş hesab edən ATT Minsk qrupunun həm sədr üzvləri, İndi yaxşı anlayırlar ki, rəsmi Bakı bir daha bu qurumun Azərbaycan-Ermənistan münasibətlərinin tənzimlənməsi məsələsində hər hansı bir aktiv fəaliyyətin tərəfdarı deyil. Bakı razı deyilsə bu deməkdir ki, Minsk qrupunun fəaliyyəti sual altına düşmüş olur. Çünki regionda elə bir situasiya yaranıb ki, Azərbaycanın icazəsi olmadan bu qurum hər hansı bir fəaliyyətlə məşğul ola bilməz. Qarabağda hərbi strateji yüksək illərə nəzarəti bərpa etməklə istər Ermənistan rəhbərliyini, istər əvansız qüvvələri, istərsə də uzun illə Azərbaycana boş vədlər verməklə Qarabağın əbədi erməni torpağı olması üçün əlinizdən gələni əsirgəməyən, əbqəni çıxılmaz vəziyyətə salan rəsmi Bakı, indi siz mənim istəyimə uyğun hərəkət edəcəksiniz deyir. Bunu son proseslər açıq şəkildə özündə ihtiva edir. Müharibə bitər-bitməz Prezident İlham Əliyev Minsk qrupunun artıq fəaliyyət planının dolduğu ilə bağlı mesajlara bugün öz təsdiqini tapmaqdadır. Belə ki, Rusiya Xarici İşlər Nazirliyi başçısı Sergey Lavrovun Ermənistanlı həmkarı Ararat Mirzayanla 9 aprel tarixində Moskva görüşü zamanı Minsk qrupu dağıldığı etirafından sonra bu proses daha sürətli hal aldı. Rəsmi Moskva bunu praktiki olaraq Azərbaycanla Ermənistanın münasibətlərinin normallaşması üzrə xüsusi nümayəndə təyin etdiyini açıqlamaqla gerçəkləşdirdi. Minsk qrupunda Rusiyadan olan sonuncu həmsədir İqor Xavayevin bundan sonra xüsusi nümayəndə kimi sülh müqaviləsinin hazırlanması və münasibətlərin normallaşmasına dəstək verəcəyi bəyan edildi. Bunun ardınca Minsk qrupunun həmsədir dövlətlərindən ABŞ Dövlət Departamenti məlumat yaydı ki, Minsk qrupunun Amerikalı həmsədri Andrew Schofer artıq həmsədri yox, Qafqazda danışıqlar üzrə baş müsavir təyin edilib. Son iki gündə istər İqor Xavayevin Bakıda İlham Əliyevlə görüşü, ardınca Andrew Schofer'ın ABŞ Dövlət Katibinin köməkçisinin Qafqaz məsələləri, regional münaqişələr və Cənubi Avropa məsələləri üzrə mavini Erika Olsanla birgə Cihun Bayramovun qəbulunda olması bir məsələni qabardır. Əgər vətən müharibəsinə kimi Minsk qrupunun həmsədirləri bir ad altında birləşək Azərbaycanı yola verməklə məşğul edilərsə, artıq bugün regionda öz varlıqlarını Azərbaycana qəbul etdirmək üçün bir-birləri ilə soyuq savaş içindədirlər. Hadisələr xronologiyası göstərir ki, Prezident İlham Əliyevin dediyi kimi, bu qurum heç bir yubileyini qeyd etməyə imkan tapmayacaq. Bunu təsdiq edəcək növbəti fakt isə Fransa Xarici İşlər Nazirliyinin saytında bu vaxta kimi ATT Minsk qrupunun Fransadan onun həmsədir kimi tanınan Boris Rokofenin statusunun Avropa İttifaqının şərq tərəfdaşlığı üzrə səfiri kimi qeyd edilməsi məsələsidir. Bir neçə gün öncə İrəvana səfər edərək Mirzayanla görüşən Briz Bakıya da bu statusda səfər edəcək. Bu isə o deməkdir ki, Minsk qrupunun 3 həmsədrindən biri olan Fransada digər 2 həmsədr kimi Minsk qrupunun tarixin yaddaşına köçdüyünü, artıq belə bir qurumun de facto mövcud olmadığını təsdiq etmiş oldu. Bu amil təsdiq edir ki,
Hər üç dövlət Cənubi Qafqazda mövcudluqlarını qoruyub saxlamaq üçün vaxtilə həmsədr olan diplomatlarını artıq başqa missiya adı altında fərdi şəkildə proseslərə daxil etmək niyyətindədirlər. Vəziyyətin birdən-birə belə hal alması isə heç şübhəsiz ki, tamamilə Bakının planlarına daxildir. Beləcə indiyə kimi eyni vəzifəni daşıyaraq Ermənistanın işğalçılıq siyasətinə rəvac verən bu dövlətlər indən belə Azərbaycan ve Ermənistan arasında imzalanacaq davamlı sülh sazişində tövbə vermək üçün bir-biriyle ciddi savaşın içində daxil oldular. Təbii ki, rəsmi Bakı hansının bu misiyanı aktiv şəkildə icra edəcəyi bir o qədər də maraqlı deyil. Çünki əks fəaliyyətlə məşğul olacaq dövlətlərin regionla bağlı gələcəyi də inandırıcı görünmür. Bu, eyni zamanda o deməkdir ki, Rusiya və ABŞ-ın ardınca Fransada Bakının İrəvana təklif etdiyi 5 maddəlik sülh paketinin ən uyğun seçimi hesab edir. İndi MQ-nin tarixçəsinə və hərəkətlərinə verdiyi təriflərə nəzər yetirərkən bir daha görmək olar ki, bu qurum məsələni həll etmək üçün yaradılmayıb. Minsk qrupu məsələni həll etmək əvəzinə işğalı əbədiləşdirmək üçün yaradılıb. Nəzərə alsaq ki, Minsk qrupunun həmsədr ölkələrində erməni lobby qrupları xüsusilə böyük təsir imkanlarına malikdir. O zaman bu təşkilatın obyektivliyi beynəlxalq hüquq prinsiplərinin əsasında fəaliyyət göstərdiyi şübhə altına düşürdü. Bu qrupun defakto dağılması, o şübhələrin dağılması deməkdir. Bəs Minsk qrupunun həmsədr üzvləri həqiqətən mi bu qrupun son halından məmnundular? Təbii ki, xeyir, amma Bakının regionda diktəsinin artdığı Cənubi Qafqazın bir nömrəli açar dövlətinə çevrildiyi faktı Rusiya, ABŞ və Fransanı məcbur qoydu ki, regionla bağlı maraqlarının əllərinin tam üzülməməsi üçün Azərbaycanın maraqlarını onun istəklərini nəzərə alsınlar. Bakı bununla kifayətlənəcəkmi? O da xeyir, çünki Bakı Ermənistan 10 noyabr, 11 yanvar, 26 noyabr üç tərəfli bəyanatları ilə üzərinə götürdüyü öhdəlikləri Brüssel razılaşmalarını yerinə yetirməyənə kimi dayanmaq fikrində deyil. Azərbaycanın məqsədi və məramı gün kimi aydındır. Ermənistan ərazi bütövlüyümüzü tanımalıdır. Sülh sazişi imzalamalıdır. Hadisələrin axarı göstərir ki, Azərbaycan hər ötən gün öz məqsədinə biraz daha da yaxınlaşır. Azərbaycan artıq qərbi də inandırmağı bacarıb ki, məqsədinin regionda uzun müddətli dayanıqlı sülhün bərqərar olmasıdır. Bu səbəbdən də Avropa İttifaqı Ermənistan-Azərbaycan münasibətlərinin tənzimlənməsi məsələsində qərarlı görünür. Bunu Şarın Mişin istər İravana, istərsə də Bakıya etdiyi telefon danışıqlarını deməyə əsas verir. Regionda mövcud geosiyasi vəziyyət proseslərin Bakı üçün müsbət nəticəsinin uzaqda olmadığından xəbər verir. 44 günü müharibənin bitdiyi tarixdə bugünə qədər Qarabağ məsələnin həlli və post-münaqişə dövrünün Azərbaycanın xeyrinə inkişaf etməsi rəsmi Bakının qarşısında duran başlıca vəzifədir və Şuşada təşkil edilən Dünya Azərbaycanlıların 5-ci qurultayda göstərdi ki, belə vacib məqamda rəsmi Bakı bütün gücünü səfərbər etməyi bacarır. İndi Bakının missiyası regionda sülhü təmin etməkdir. Bugün aparılan siyasət atılan adımların fövqündə bu məsələ dayanır. Bunun üçün Ermənistan sülhə təhdid imicini dəyişməli, işğalçılıq retorikasından imtina etməlidir. Sülh müqaviləsi ilə bağlı danışıqların başlanılması üzrə Azərbaycan nümayəndə heyəti hazırdır. Yeni Sabah xəbər verir ki, bunu Prezident İlham Əliyev, ABŞ dövlət katibi köməkçisinin Qafqaz məsələləri, regional münaqişələr və Cənubi Avropa məsələləri üzrə mavini Erika Alsonun başçılıq etdiyi nümayəndə heyətini qəbul edərkən deyib. Görüşdə Azərbaycan ilə Ermənistan arasında münasibətlərin normallaşdırılması və sülh müqaviləsinin hazırlanması üçün danışıqların aparılması, kommunikasiyaların açılması məsələləri müzakirə edilib. Dövlətimizin başçısı 30 ilə yaxın davam edən işğal dövründə Ermənistanın ərazilərimizdə törətdiyi dağıntıları, maddi mədəniyyət abidələrimizin 60-dan çox məscidin dağıdıldığını və onlardan tövlə kimi istifadə olunduğunu qeyd edib. İşğal dövründə ərazilərimizdə Ermənistan tərəfindən çox sayda minaların bastırıldığını deyən Prezident İlham Əliyev, hazırda Azərbaycanın üzləşdiyi mina problemini vurğulayıb. Bu xüsusda ABŞ-ın dəstəyinin əhəmiyyəti qeyd edilib. Söhbət zamanı dövlətimizin başçısı 1-ci Qarabağ müharibəsindən etibarən 4000-dən çox soydaşımızın itkin düşmüş hesab olunduğunu, onların bir çoxunun işgəncələrə məruz qaldığını və öldürülərək Ermənistan tərəfindən kütləvi məzarlıqlarda basdırıldığını bildirib. Həmin məzarlıqların yerləri haqqında Ermənistan tərəfindən məlumatın verilməsinin vacibliyini vurğulayıb. Bununla əlaqədar ABŞ hökumətinin dəstəyinin zəruriliyini qeyd edib. Moldovada müvafiq müraciət olarsa, Ukrayna Dnestr yanı ərazini bir çıxma ilə ələ keçirə bilər. Yeni Sabah Union-a istinadən xəbər verir ki, bunu Ukrayna Prezidenti Aparatı rəhbərinin müşaviri Aleksey Aretoviç deyib. O, Ukraynanın Dnestr yanı ələ keçirməyə qadir olub-olmaması ilə bağlı suala belə cavab verib. Öhdəsindən gələr idi, Aretoviç barmaqları ilə xarakterik bir çıxma işarəsi göstərib. Lakin bura suveren Moldovanın ərazisidir. Biz belə bəyanatlar verməyə
gücümüz çatmaz. Yalnız Moldova tərəfinin müraciətindən sonra. Arestovic'in sır yanındakı hazırki gerginliği Rusiyanın təxribatı hesab edir. Moldova büyük problemle yüzləşə bilər və Moldovanı bu halda edə biləcəyi ən yaxşı şey məncə kömək üçün Ukrayna və Rumıniyaya müraciət etməkdir. Qərb mədəniyyəti, incə sənət, mədəniyyət, idman və kinematografiya vasitəsilə və ya bugün necə deyirlər, yumuşaq güc vasitəsilə əslində öz təsirini bütün müasir dünyaya yayıb. Ağaraz xəbər verir ki, bunu Türkiyə Prezidenti Recep Tayyip Erdoğan deyib. Onun sözlərinə görə, Türkiyəyə qarşı təzyiq və hücumlara ən yaxşı qarşılıq ölkənin zəngin tarixi və təbliğ etməkdir. Təəssüf ki, dünya ictimaiyyəti tarixin verdiyi dəstərdən faydalanmayıb. Bu da ksenofobiya və islamofobiya zəminində cinayətlərin artmasına səbəb olub deyə Recep Tayyip Erdoğan bildirib.